Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, ölkə və dünya gündəmindən olan ən son idman xəbərlərini təqdim edirik. Bugün Bakı Olimpiya Stadionunda 4-cü İslam Həmrəliyi oyunlarının rəsmi açılış mərasimi keçiriləcək. İslamiya da İslam Həmrəliyi İdman Federasiyası tərəfindən təşkil olunan idman tədbiridir. İlk oyunlara 2005-ci ildə Səudiyyə Ərəbistanı ev sahibliyi edib. 4-cü İslam Həmrəliyi oyunlarının Bakıda keçirilməsi barədə qərar 2013-cü ilin iyulunda İslam Həmrəliyi İdman Federasiyasının Səudiyyə Ərəbistanının Ciddə şəhərində keçirilən 8-ci Baş Assambleyasında qəbul olunub. Oyunlarda 54 ölkənin 3000-dən çox idmançısı, 1000-dən çox komanda rəsmiləri və bir o qədər də texniki nümayəndəsi iştirak edəcək. Bu rəqəmlər özlüyündə bir rekorddur. Çünki bu vaxta dək İslam Həmrəliyi oyunlarına bu qədər idmançının qatılması heç vaxt müşahidə olunmayıb. Yarışlar Bakının ən müasir 16 idman meydançasında 24 növ üzrə keçiriləcək. Atletlər 269 dəst medal uğrunda mübarizə aparacaqlar. Qaliblərə ümumilikdə 1600 medal təqdim ediləcək. Ən çox mükafat dəsti atıcılıq və atletika yarışlarındadır. Azərbaycanın bu oyunlarda 325 atleti qüvvəsini sınayacaq. Ən çox idmançı ilə Türkiyə təmsil olunur, 345 nəfər. İdmançıların sayına görə 3-cü yerdə 300 atletlə İran qərarlaşıb. Yarışlar 1000-dən çox mətbuat nümayəndəsi tərəfindən işıqlandırılacaq. İslamiyadanı 50-dən çox ölkədə, ümumilikdə 1 milyarddan çox tamaşaçı izləyəcək. Bakı 2017-nin 24 beynəlxalq və 17 yerli səfiri, 8 yerli və 5 beynəlxalq sponsoru var. Efirimizi 4-cü İslam Həmrəliyi oyunlarının startı ilə bağlı mövzumuzla davam etdiririk. Studiyamızın qonağı isə Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədovadır. Səmayə xanım, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir. Açılışla bağlı hansı hazırlıqlar görülür, istər nəqliyyat baxımından, istər azarkeşlərin rahatçılığının təmin olunması baxımından hansı işlər görüləcək, nələr demək olar? Mən hər kəsi salamlayıram. Şəxsən mənim üçün bugün bir bayramdır. 4-cü İslam Həmrəliyi oyunlarının bugün açılış mərasimidir və Bakı Olimpiya Stadionu axşam saat 7-nin yarısında qapılarını bütün 4-cü İslam Həmrəliyi oyunlarının açılış mərasimini seyr etmək istəyən hər kəsin üzünə açacaq. Və sadəcə olaraq məlumat üçün bildirim ki, bunu biz qeyd eləmişik, amma hər ehtimala qarşı bir daha mənə elə gəlir ki, vurğulamaq yerinə düşər ki, şəhərin 3 metro stansiyasından Qara Qarayev, Gənclik və 20 Yanvar metro stansiyalarından birbaşa ekspres avtobuslar ayrılıb ki, X1, X2, X3, yəni X1 gedir Qara Qarayevdən, X2 gedir Gənclikdən və X3 gedir 20 Yanvar metrosundan birbaşa əhalini aparacaq. 4-cü İslam Həmrəliyi oyunlarının açılış mərasiminin keçirildiyi Olimpiya stadionuna və çox xahiş edirəm, hər kəs özü ilə biletini götürsün və şəxsiyyət vəsiqəsini götürsün. Çünki şəxsiyyət vəsiqəsinin olmadığı təqdirdə idman arenasına giriş mümkün olmayacaq. Yəni, belə demək olarsa, seyirci geri qayıtmaq məcburiyyətində qalacaq. 2 yaşından yuxarı bütün uşaqlara bilet alınmalıdır. Yəni, uşaq qucaqda oturmadığı təqdirdə mütləq şəkildə ona bilet alınmalıdır. Biletlərin qiyməti, bir daha qeyd edirəm, açılış mərasiminə 20 manatdan 200 manat arasında dəyişir. Bağlanış mərasiminə isə 10 manatdan 100 manat arasında dəyişir və mən fürsətdən istifadə edib bir vacib məlumatı diqqətinizə çatdırım ki, bəzi insanlar kimlər ki, bileti öncədən almışdılar, məsələn, 50 manat, 40 manat dəyərində olan biletləri, onlar hal-hazırda həmən biletləri daha baha qiymətə satışa çıxarıblar ki, Qara bazarda çox xahiş edirik, insanlar buna uymasınlar. Biletləri onlayn şəkilində baku2017.com saytından. Yəni, açılışa qədər keçərlidir. Şəhərin, bəli, şəhərin 3 böyük ticarət mərkəzindən və 12 satış məntəqəsindən əldə edə bilərlər. Və bir məqamı da vurğuluyum ki, 100 millilitrdən yuxarı olacaq maye buraxılmayacaq, kəsici alətlər buraxılmayacaq. Yəni, çalışdıqları qədər tez gəlsinlər, çünki bütünlüklə yoxlama prosesi getdiyinə görə, yoxlama olduğuna görə və 30 min bəli-bəli təhlükəsizlik baxımından 30 min bilirsiniz ki, bilet açılış mərasimi ilə bağlı satışa çıxarılıb, bu səhnənin dekorasiyası quruluşundan irəli gələrək, ona görə yəni yoxlama prosesi, duru biraz vaxt apardığına görə biraz tez gəlmələri məsləhət görülür. Xarici vətəndaşlar necə açılışa biletlər alıblar mı? Sizdə bu barədə məlumat var mı? Təbii, xarici vətəndaşlar da alır. Yəni, artıq bilirsiniz ki, əcnəbi media nümayəndələri də Bakıdadır
Və elə dünən açılış mərasimi öncəsi çox böyük bir mətbuat konferansı keçirildi. Cənab Nazir Azad Rəhimov, İslam Əmirəli İdman Federasiyasının baş katibi Fəysəl Əbdüləziz Əl-Nəssərin iştirakı ilə çox böyük bir mətbuat konferansı keçirildi və artıq mətbuat konferansında bizim yerli media ilə bərabər İrandan, Türkiyədən, Səudi Ərəbistanı Krallığından və digər ölkələrdən olan media nümayəndələri iştirak edirdi və artıq dostlar, tanışlar deyirlər ki, şəhərdə kifayət qədər əcnəbi ölkələrdən gələn turistlər var və açılış mərasiminə olsun və yaxud da idman yarışlarına olsun kifayət qədər böyük maraq var bilet satışında və mən qeyd eləməliyəm ki, məsələn elə bu bilet satışına baxanda görürük ki, Türkiyədir, Əlcəzairdir, Gürcüstandır, hətta Gürcüstandır, Rusiyadır, yəni bu İslam ölkələri olmayan ölkələrdən də Gürcüstandır, Rusiyadır, buradan həm gələn media nümayəndələrinin və eyni zamanda bilet satışında da bu ölkələr çox aktivdir. İrandan, Səudi Ərəbistanı Krallığından alınan biletlərin sayı kifayət qədər çoxdur. Səməh xan, mən efirimizin əvvəlində də vurguladım ki, Bakıda keçirilən İslam oyunları digərlərindən bir çox rekord göstəricilərə görə, bir çox göstəricilərə görə fərqlənir. Ümumiyyətlə, siz daha ətraflı tamaşaçılarımıza məlumat verərdiniz ki, bax, hansı məqamlara görə Bakıda keçirilən İslam oyunları geridə qalan 3 oyundan, başdan oyunlardan nələri ilə fərqlənir? Məsələn, götürə bilərik elə bundan öncə bilirsiniz ki, İndoneziyada keçirilmişdi. Məsələn, İndoneziyada keçirilən idman yarışlarının sayı 13 idi. Bizdə keçirilən idman yarışlarının sayı 20-dir. Və İndoneziyada keçirilən, məsələn, idman yarışlarının bölsək, olimpiya və qeyri-olimpiya idman növlərindən, qeyri-olimpiya idman növlərinə daha çox İndoneziyada üstünlük verilmişdi. Məsələn, bizdə olimpiya idman növlərinə daha çox üstünlük verilib. Və bilirsiniz ki, bizdə ilk dəfə zorxanadır, yəni Uşusandadır. Bu idman növləri də proqrama daxil olunub. Eyni zamanda təbii ki, atlet dərkəndir. Mən tam əminliklə deyə bilərəm ki, bundan öncə keçirilən heç bir yarışda bizim atlet dərkəndinin fəaliyyəti kimi, bizim atlet dərkəndindəki olan o şərait kimi heç bir yerdə yox idi. Atlet dərkəndinin standartları, elə nəyə desəz dəyər, elə dünya standartlarına bərabər bir standartlardır. Təbii ki, istər hər bir ölkənin açılış və bağlanış mərasimi özünə məxsus olur, fərqli olur. Və ümumilikdə belə götürsək, təşkilati məsələlər baxımından, elə dünən Fəysəl Əbdüləziz Əl-Nəssər özü də qeyd elədi ki, həqiqətən Azərbaycan tamamilə fərqli standartlar nümayiş edir. Səməh xanım, eyni zamanda Azərbaycan bir neçə artıq beynəlxalq tədbirlərə, beynəlxalq idman yarışlarına ev sahibliyi etdiyi üçün dünyada da artıq belə deyək, Azərbaycanın adı çəkiləndə, belə deyək, Azərbaycan adı çəkiləndə o idmanın belə deyək, daha əhəmiyyəti də diqqət mərkəzinə gəlir. Hər bir yarışın keçirilməsi artıq böyük bir məsuliyyətdir və sən təşkilati baxımından bu məsuliyyətin altına girirsənsə və bu məsuliyyətin öhdəsindən yüksək səviyyədə gəlirsənsə, təbii ki, beynəlxalq federasiyalar, böyük qurumlar, Beynəlxalq Olimpiya Komitəsi, Avropa Olimpiya Komitəsi növbəti tədbirlərin də bu ölkədə keçirilməsinə icazə verirlər və Azərbaycan dünya kubokları, Avropa çempionatları, dünya birinciliklərinə yüksək səviyyədə ev sahibliyi eləyə-eləyə daha sonra Avropa oyunları kimi, şahmat üzrə ümumdünya olimpiada kimi, Formula 1 Grand Prix turniri kimi böyük və mötəbər yarışlara yüksək səviyyədə ev sahibliyi etməyi ilə bu etimadı doğrultdu. Bəli, ölkənin statusu məsələsi var. Və bugün həqiqətən, əgər Avropa oyunlarında Azərbaycanın qoyduğu standart varsa, İslam Əmirəliyi oyunlarında da mən bir daha qeyd edirəm ki, bunu artıq beynəlxalq federasiyalar da deyir, bunu baş katib də deyir ki, həqiqətən Azərbaycan istər idman arenalarından tutmuş, idman yarışlarının keçirildiyi məkan onların hazırlığı prosesindən tutmuş, atletlər kəndi və yaxud da ki, digər hər bir məqama qədər çox detallı şəkildə işlənilib və Azərbaycan bir daha öz standartını nümayiş edir. Səməyə xanım, çox sağ olun studiyamıza gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Həm sizə, həm də idmançılarımızda İslam Əmirəliyi oyunlarında uğurlar arzu edirik. Bu hamımızın işidir, sizin də əziyyətiniz çoxdur. Elədir ki, var. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, studiyamızın qonağı Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmadova idi. Biz isə davam edirik. 23 yaşadək futbolçulardan ibarət Azərbaycan millisi İslam oyunlarında növbəti maçına çıxıb. Rəqib isə Səudiyyə Ərəbistanı kollektivi olub.